1828-ci il fevralın 10-da bağlanan Türkmençə müqaviləsinə əsasən Azərbaycan ərazisi iki hissəyə bölünüb. 1840-cı il islahatından sonra Şimali Azərbaycanın 7000 kvadrat kilometrlik ərazisi Dağıstan vilayətinə birləşdirilib. 9000 kvadrat kilometrlik ərazisi isə Ermənistana verilib. Borçalı, Qarayazı və Zəngəzur kimi bölgələrimiz Ermənistan və Gürcüstana birləşdirilib. 1992-ci ildən başlayaraq Dağlıq Qarabağ və Qarabağ ətrafı rayonlarımız işğal olunub. Bütöv Azərbaycana gedən yol bizdən, Günaz TV-dən başlayır. Hər vaxtınız xeyir əziz seyircilər. Günay Azərbaycan televiziyasının həftə sonu proqramında biz dünyada, bölgədə, o cümlədən Günay Azərbaycanda baş verən önəmli hadisələri analiz edirik. Adətən biz proqramlarımızda gerçək siyasətdən danışırıq, geopolitikadan və bölgədə baş verən hadisələri analiz edirik və qonaqlarımızla bu ətrafda fikir mübadiləsi aparırıq. Əlbəttə bunlar hamısı vacibdir. Azərbaycan mürəkkəb bölgədə varlığını sürdürür. Şimal və cənubdan çox sıx təzyiqlərlə üz-üzə qalmışıq. Amma medalın başqa tərəfi də var. Yəni biz özümüz çoxsaylı daxili və xarici problemlərlə mübarizə aparmaq üçün nə dərəcədə hazırıq? Nə dərəcədə bu problemləri həll etmək üçün biz ortaya konkret bir fəaliyyət qoyuruq? Bunlar da məncə önəmli suallardır. Çünki bu suallara cavab tapmadan Azərbaycanın inkişafını təmin etmək də çətin olacaq. Bu və digər məsələləri müzakirə etmək məqsədilə biz bu gün studiyamıza tanınmış alim və görkəmli ziyalı Rafiq Əliyevi, o cümlədən İnan Pürlərizm Mərkəzinin sədri Vahid bəy Qazını dəvət etmişik. Xoş gəlmişsiniz. Təşəkkür edirəm. Rafiq bəy, mən xatırlayıram, o SSR-in son illərində mən tələbə idim. Belə bir fikir var idi ki, ziyalılar niyə susurlar, ziyalılar niyə fəal deyirlər? Azərbaycan müstəqilliyini qazandı, xeyli siyasi partiya yarandı. Amma üstündən 20 il keçib biz görürük ki, ziyalılar niyə fəal deyil sualı yenidən populyarlaşıb. Yəni, eyni suala qayıdışı siz nəyinə izah edə bilərdiniz? Mən fikirləşirəm ki, ümumiyyətlə, elə əsrin, keçən əsrin əvvəllərində də ondan sonra 80-ci ilin axırlarında da həmişə ziyalılar sözlərini deyiblər ki, onlar susublar, mən biraz ondan razı deyiləm. Yəni, ziyalı pis çıxmaq üçün jurnalist deyir ki, gündə yazsın, gündə danışsın, ondan sonra ziyalının sözünün sambalı ondadır ki, məqam yetişəndə danışsın. Bu baxımdan yenə deyirəm ki, bu azadlıq hərəkatının elə başında ziyalılar durmuşdu 80-ci illərin axırlarında və yaxud da yenə deyirəm, ötən əsrin əvvəllərində götürün ziyalılar hamısı bu demokratik respublikasının qurulmasında ziyalıların rolu idi. Onlar hamısı bir parlaq ziyalı idilər və o şəraiti də onlar yetişdirmişdilər. Və bugün də siz o dediyiniz kimi ümumiyyətlə Azərbaycan elə bir bölgədədir ki, dünyanın elə bir bölgəsindədir ki, sağdan da, soldan da, yuxarıdan da, aşağıdan da müxtəlif baskılar var. Ondan sonra bunun yəni bu regionun özü belə bir regiondur. Və bu baxımdan da bütün bunlara bir sipər olmaq üçün ancaq ziyalılar onu demək istəyirlər ki, bu şəraitdə hansı tədbirlər görmək lazımdır, milli birlik lazımdır, milli barış lazımdır ki, bir sipər düzətmək olsun bu ağır bir şəraitdə. İndiki ziyalıların, mən belə düşünürəm ki, mən tanıdığım ziyalıların, bir yerdə olduğum ziyalıların, bunların bir cədənə məramı var. Bunlarda qəsi siyasi iddia adlı söhbət yoxdur. Əgər kimdəsə belə bir fikir varsa, tam yanlış fikirdir, qətiyyən. Çünki elə götürək Rüstəm İbrahim Bəyəfu, ya Ramiz Rövşəni, ya o birilərin götürək, bunların hansı siyasi iddiası ola bilər? Ramiz Rövşən elə bir zirviyə qalxıb ki, bundan o tərəfə ona heç bir şey lazım deyil. Yəni, heç bir siyasi iddiası da yoxdur. Ancaq bu şəraitdə o milli barış lazımdır, milli birlik lazımdır, ondan sonra cəmiyyətin əxlaqı yüksək olmalıdır ki, bax, bu baskılara, hamısına bir
siper olabilsin. Ancak ben böyle kıymetlendiririm. Ziyalının sözü bu məqam niye indi deyir sözü. Ve ben düşünmürüm ki de heç vaxt Ziyalı susubdu. Bu məqamında danışar həmiş. Rabbim, ben bu Ziyalılar Forumunun son toplantısında da iştirak etdim. Siz Milli Birlikdən danışın. Vahid Bey'e elə onu sual vermək istəyirdim ki, Vahid Bey, Milli Birlik üçün əsas şərtlər hansılardır? Baxın, indi Avropada bugünə iki ölkədə daha çox Milli Birlikdən danışırlar. Yunanistanda, bir İtaliyada. Hansılarda ki, iqtisadi vəziyyət çox ağırdır. Vəziyyət bunu tələb edir, o həddə gəlib çatırsa. Milli birlik millətin əhalisi əksəriyyətinə təsir edən hadisə baş verirsə, milli birlik onda yada düşür və onda üzə çıxır. Ehtiyac yaranır buna. Son 20 ildə, məsələn, mən fikirləşirəm ki, bizim o milli birliyi qabaraq şəkildə üzərə çıxan hadisə Qarabağ hadisə, Qarabağ idi. Və təəssüf ki, biz bu hadisədən, indi bunun mənfi cəhətləri müharibədir hər halda, bütün müharibələr haqqında eyni söz deyilir, ağır bir proseslərdir, heç kim bunu müsbət hakim deməz. Amma bu cür müharibələrin mənfi tərəfləri ilə çox sayılı mənfi tərəflərin yanaşı müsbət cəhəti də var. Millətin formalaşmasında bu bir rolu ola bilər. Sadəcə olaraq təəssüf ki, biz bundan istifadə edə bilmədik, yəni Qarabağ məsələsində. Milli birlik formalaşa bilmədi. Demirəm 100% əhalinin hamısına təsir edə bilmədi. Baxın, zəlzələ oldu bizdə 10 il əvvəl. Məsələn, milli birliyin, əgər belə desək də, kiçik bir təzahürlər onda üzə çıxırdı. Çünki niyə? Çünki o zəlzələ Bakı, Abşeron əhalisinin hamısına təsir eləmişdi. Və artıq hamını burada birləşdirən bir amilə çevrilmişdi. Sizin dediğiniz o milli, bu kontekstdə milli birlik həmin rol ola bilir. Cəmiyyətdə ki, nə cür böyük hadisə baş verir və o hadisə böyük əksəriyyəti əhatə edirsə, birbaşa onlara əhatə varsa, istər mənəvi cəhətdən, istər süfrəsində, gündəli həyatında, rifah halında təsir edirsə, bu həmin hadisə artıq milli birliyə çevrilə bilir. Bir də ki, milli birlik kiməsə qarşı, sənə olan baskıya qarşıdır. Bu həm daxildə ola bilir, həm xarici ola bilir. Yəni, xaricdən sənə baskı varsa, onda milli birlik söhbəti üzə çıxır. Bir də ki, içəridə, bayaq misal çəkdiyim kimi, İtaliya və yaxud da Yunanistanda bugünkü məsələ. Amma orada da elə tam yaranmayıb. Hər halda, çalışırlar gedir. İndi Yunanistanda o başnazir dəyişikliyi baş verir, İtaliyada baş verir. Bunlar hamısı nədir? Yeni gələnlər hamısı milli birliyə çağırır. Fikirləşirlər ki, bu problemdə milli birliyə ilə çıxa bilərlər. O baxımdan bizdə də yığılmış problemlər ki var Azərbaycanda. Və bunun da həlli üçün çox elə yetişmiş, elə böyümüş, mən hətta deyərdim, metastaz vermiş problemlər var bizdə. Onun da qarşısını, bunu həll etmək üçün yeganə yol milli birlikdir. Bəli. Rabbə, siz qeyd etdiniz ki, ziyalılar hər zaman fəal olub, sadəcə vaxtı və zamanı var. Azərbaycanda bu, Vahid bəy də toxundu, indiki mənəvi durumu necə qiymətləndiniz? Və siz bəzi problemləri sadaladınız, amma əsas problemlərimiz nədir və onları necə sıralayardınız və birinci problemin həlli üçün biz hansının birinci növbədə qulpundan yapışmalıyıq, hansı problemi ön plana çəkib onu həll etməliyik, yoxsa elə hamısı paralel getməlidir? Yox, təbii ki, mənim üçün mən düşünürəm ki, istənilən çətin vəziyyət olsa da, bilirəm ki, dünyada ümumiyyətlə bu saat çətin vəziyyətdir. Bizim üçün, mənim fikrimə görə, ən birinci problem təbii ki, Qarabağ problemlərdir. Bütün Qarabağ problemidir, bütün başqa problemlər hamısı buna yönəlməlidir. Bunun həllinə yönəlməlidir. Bax, Vahid mənim demişkən, milli birliyin modelinin yaranması üçün bundan yaxşı bir səbəb ola bilməz. Heç olmasa bu ideya ətrafında hamı birləşməlidir. Birisi, Qarabağ problemi heç kimi monopoliyası olmamalıdır, heç kəsin. Bu xalqın problemidir. Ona görə xalq da iştirak eləməlidir bu problemin həllində. Və bura gedən yolda mənə belə gəlir ki, cəmiyyətdə əxlaqın, mənəviyyatın yüksəlməsi yolundan keçir. Bir də ölkənin cazibədar olması, demokratikləşməsi yolundan keçir. Bax, bu əsas üç problemi mən qabartmaq istəyirəm. Mən sizin müsahibələri oxudum.
Və siz orada xaricdə təhsil alan tələbələrə böyük ümidlər olduğunu söyləmişdiniz həmin müsahibələrdə. Məsələn, bu illərdə Azərbaycan müstəqillik qazanandan sonra xaricdə xeyli gəncimiz oxuyub, geri qayıdıb. Amma haradasa, məsələn, müşahidələr göstərək, onun bu xaricdə oxuyub, ta ki, müasirliyi görən, baxışı dəyişən insanlar geri qayıtdıqdan sonra bu dəyişikləri Azərbaycanı inkişaf etdirə bilməyiblər. Bunun səbəbini siz nə ilə izah edərsiniz? Mühit dəyişməlidir. O da mühit də çox sürətlə dəyişən bir də, tez dəyişə bilmir. Məsələn, o siz dediyiniz tələbələr doğrudan da bir ildən sonra onların dünya görüşü təmiz başqa cür olur. Çünki o mühit insanı yetişdirir. Və bura gələndə də o mühiti dəyişmək çətindir. Ona görə onların çoxu qayıdır. Mən qayıdanı çox görmüşəm onlardan. Amma hər halda mən belə fikirləşirəm ki, Azərbaycanın gələcəyi o gənclərin üstündədir. Mən belə hesab edirəm. Siz necə səhvəsiniz? Bizim mən bunu bənzədirəm. İki müxtəlif kütlə birləşirsə, məsələn, təsəvvür edək ki, rəngdir də biz. Hansısa bir rəngi almaq üçün bir neçə iki rəngi qarışdırır ki, istədiyimiz rəngi alaq. Əlavələr edirik biz ona. Əgər bir rəng o birisindən çoxdursa və sən istədiyin rəngi ala bilmirsənsə, demək bu da nədir? Həm keyfiyyət, həm də kəmiyyət azdır. Azdır. Nə qədər siz çox deyirsiniz həmin o tələbələr. O situasiyanı dəyişmək üçün hələ bunlar yetərincə deyil. Çünki istədiyimiz rəngi almaq üçün bu kütlənin rəngi, kütləsi, kəmiyyəti mövcuddan çox olmalıdır. Mövcud isə bizim Rahim mənim dedi ki, bu mühit bir çox səbəblərdən çox güclüdür, çox mühafizəkardır. Onu dəyişmək üçün kütləvi şəkildə olmalıdır. Sayı çox olmalıdır. Yəni demək istəyirsiniz ki, kəmiyyət mövcud durma hələ ki, təsir edə bilir. Təsir edə bilmir. Nə qədər gəlsə də, nə qədər əridir. Bax, mövcud, dediyim o, əgər rənglərin danışırsa... Bəlkə məsələyə biraz başqa tərəfdən baxaq ki, o gələnlər də mühiti dəyişməkdə o qədər maraqlı deyirlər. İstəyərlər. Yəni, hazır ki, durum ədalətsizlə barışıb, elə bu yolla da gedirlər. Mən elə düşünmürəm. Bəli. Yox, mən elə düşünmürəm. Yəni, çoxluq düşünürsünüz ki, əslində dəyişmək istəyir, ölkənin də dəyişmək. Yox, onlar bilirsiniz, o mühitdəki böyüyüblər, o mühitdə oxuyublar, o gəlib tezliklə başqa bir mühitə adaptasiya olmayacaqlar. İntası Vahid müəllim demişkən, o gərək şərait də biraz yetişsin ki, onlar özünü ifadə edə bilsinlər. Çox olsunlar onlar. Sosial sifariş olsun. Məsələn, 1000 nəfər xarici təhsil almış tələbə, qadır, belə götürək. Gürcüstan cəmiyyəti üçün nəsə eləyə bilər? Amma 1000 nəfər Azərbaycan cəmiyyəti üçün çox azdır. Və yaxud da 500 nəfər Qırğızistanda məsələn müəyyən dəyişiklikləri eləyə bilər. Yəni, havanı dəyişmək mümkündür. Söhbət minlərdən yox, məncə artıq 10 minlərdən gedir. Yox, qaydan azdır. Qaydan azdır. Bəli, azdır. Və məsəl üçün bir misal çəkim, ta ki, biz deyirik ki, kəmiyyət artmalıdır ki, bu arada keyfiyyətə də təsir etsin, mühiti də dəyişsin. Amma bir misalla bunu göstərmək olar. Türkiyə Müdafiə Naziri gəlmişdi, görüşlər keçirdi. O belə bir rəqəm söylədi ki, Türkiyədə təhsil alan Azərbaycanlı həbsçilərin sayı 5000 nəfərə səhv etmirəmsə ötüb. Amma biz görürük ki, ta ki, Azərbaycan ordusunda keyfiyyət dəyişiklikləri baş verməyə. Yəni, biz qalmışıq iki sistemin arasında, Sovet sistemi ilə NATO sistemi. Doğrudur, nə hansısa bir taqımları NATO standartları uyğunlaşıblar. Amma bu kəmiyyət etibarilə dəyişmir. Yəni, o 5000 nəfər geri qayıtsa da NATO standartlarına uyğun hərbi təhsil görsələr də, onlar bu sistemi dəyişməkdə aciz qalıblar ki, həqiqətən bizim ordu beynəlxalq NATO standartlarına keçməyə. Bəli, ona görə mühit söhbətini deyir. Ona baxanda, Ərəb dünyasında bütün Ərəblərin, şeyxlərin, uşaqları Avropada təhsil alırlar. Avropa təhsili insanlarla bunlar. Nəyə dəyişirlər ki, onlar? Mühit yoxdursa. Nə qədər Ərəb ölkələrindən girib oxuyanlar var. O şeyxlərin hamısı, kimi dindirsən, Avropanın, dünyanın ən məşhur universitetlərini bitiriblər. Amma mühiti də onlar dəyişməyədi. Mübarizə aparılmasa, mühit dəyişməyəcək. Səbəblər çoxdur bunun. Həm mühafizəkar ənənə var ola bilər, məsələn, Ərəb ölkələri üçün. Amma bizdə ənənəmiz yox idi, bizim fərqli situasiyadır bizdə. Bizdə oturuşmuş həmin dediyim o mühitdir. Ona qalsa çox doğru qeyd etdiniz. Məsələn, Suriyədə indi qətliamlar baş verir. 3500 adam qətlə yetirilib. Və Suriyanın başında dayanan şəxs də İngiltərədə təhsil olub. Yəni, o
İngiltərədə təhsil almasına baxmayaraq o qətliamların başında dayanan şəxsdir. Yəni istəsə belə mühiti dəyişməkdə maraqlı deyil. Əgər həqiqətən Azərbaycanda da o gedib təhsil alıb gələnlər mühiti dəyişməkdə maraqlı olmayacaqsa, biz elə belə çıxır ki, heç zaman dəyişikliklər baş verməyəcək Azərbaycanda. Üzr istəyirəm, Rəhmanım, bir çox danışdım. 100 il əvvəl kim mühit ki var Azərbaycanda? Kim dəyişdi o mühiti? Həmin adamlar dəyişdilər də. Məgər həmin dövrdə bizim dediyimiz mühit var idimi? O da mühafizəkar idi də. Xurafatçılıq bir mühitində bu insanlar gəlib belə bir xalq cümhuriyyəti qura bildilər. Demək istədim odur ki, o bayaq danışdığımız çoxluq, kəmiyyət, eyni zamanda keyfiyyətdə olmalı. Həm də sizin dediyiniz misal ona dəlalət edir ki, bir liderlər də yetişməlidir. Həmin o insanlar içində bu insanları irəli aparan lider olmalıdır. Çünki bizim cümhuriyyətə quran insanlardır. O zaman da çoxları oxumuşdu xaricdə, amma lider funksiyasını öz çinlərinə götürərək Azərbaycanı irəli aparmaq istədilər. İndi də mən düşünürəm ki, bilmirəm sizinlə də razılaşarsınız, belə liderlərə, yəni Azərbaycanın ehtiyacı var. Hadisə baş proses getsə, liderə geçəcək. Rəhmə, bir məsələ də maraqlıdır. Bəzən Azərbaycanda öz sözünü deyən, düşündüyünü deyən insan üç çıxış yolu qalır, belə deyək. Ya o, həqiqətən mübarizədən geri çəkilmir, öz sözünü yenidə deyir, ya özünü və ailəsini düşünərək bir qədər kölgəyə çəkilməyə qərar verir, ya da o çarəsiz qalıb xarici ölkəyə gedir. Mən bilmək istəyirdim, məsəl üçün, belə bir vəziyyətlə siz üzləşsəydiniz, bu üç yoldan hansına üstünlük verərdiniz? Məsələ deyim, hələ Peyğəmbərin zamanından elə bugünə kimi həmişə işıq gələn yerə daş atıblar, həmişə. Amma o adam ki, xalqın, millətin mənafiyin, öz mənafiyindən, şəxsi mənafiyindən üstün tutur, o daşlara baxmayıb, heçə bax. Və o da görüb ki, bu daşlar çoxala da bilər, azala da bilər. Və mən yazılarımın birində də yazmışdım. Mən bunların hamısını gözləyirəm ki, nə isə ola bilər. Ancaq mənim yolum qəti yoldur ki, mən Azərbaycanı tərk eləmək qəti fikrində deyiləm. Hələ bu sualı mənə vermişdilər, təxminən bir 10 il bundan qabaq Mir televiziyasından vermişdilər ki, və siz orada seçilmiş professorsunuz, o biri universitetdə professorsunuz, niyə getmişsiniz? Mən onda bir misal gətirmişdim ki, mən doğulduğum yer Qarabağdır. Azərbaycanın hamısı bizim üçün vətəndir, amma təbii ki, vətən o komadan başlayır. Və Qarabağın bu günündə, əgər Qarabağ azad olmayıbsa, mən bunu qoyub getsəm, mən özümü Fərari hesab edərim. Mən heç ara getmək fikrim yoxdur. Və bu gündə onun kimi, həm Qarabağ probleminə görə, həm bu indiki situasiya... Amma tək Qarabağ problemi deyil, mən belə başa çıxım. İndiki onu əlavə edirəm də, və indiki situasiyanı nəzərə alaraq ki, o bayaq danışdınız ki, dünyanın çox çətin bir dövrüdür, çox çətin bir vaxtıdır. Ona görə də mən bu torpağı qoyub heç bir yerə gedən deyiləm. Və əlimdə gələnlərindən nə bacarıramsa, millətim üçün, xalqım üçün, dövlətçilik üçün hər bir şeyi də eləməyə hazıram və hər bir şeyə də dözməyə hazıram. Çox sağ olun, məncə bizi izləyən seyircilər məhz belə bir cavab sizdən eşitmək istərdilər. Biz fəlsəfi mövzularda çox toxunduq, yəni suallarımız da bir qədər fəlsəfidir. Mən biraz real siyasətə də qayıtmaq istəyərdim. Hazırda Azərbaycanın Rusiya və İrandan çox ciddi təzyiqlər var. Amma ta ki, Azərbaycan hakimiyyəti bu təzyiqlərə baxmayaraq xarici siyasətdə balansa üstünlük verir. Amma görünür ki, bu balansı, balans siyasətini yürütmək də çətindir. Çünki seçim də olmalıdır. Məsələn, Cənubi Qafqazın üç dövlətindən ikisi artıq seçimli idi. Gürcüstan açıq-aşkar NATO və Avropa Birliyinə üzv olmaq istəyəni qarşısına hədəf qoyub. Ermənistan da Rusiyanın strateji müttəfiqidir, onun hərbi forpostu kimi varlığını sürdürür. Belə bir şəraiti siz necə düşünürsünüz? Azərbaycan da seçimini etməlidirmi? Və biz də Gürcüstan kimi qərbin siyasi, iqtisadi, təhlükəsizlik institutlarının inteqrasiyanı hədəf kimi götürməliyik mi? Mən belə düşünürəm, mənim düşünürəm ki, o ki, deyirsiniz, çoxlu tələbələr var, oxuyur, ondan bu saat 10 minə yaxındır təxminən tələbələr oxuyur. Xaricdə? Xaricdə, bəli. Bunun hamısı nə üçündür? Ondan ötəri idi ki, bu təhsil qərbə olan körpüdür. Təbii ki, mən belə düşünürəm ki,
İndi o detallarına varabilmərəm. Çünkü siyaset o kadar çetin bir şeydi ki, gerek informasiyam olsun, məlumatım olsun. O derecede bizde elə informasiya yoxdur. Ama tabii ki, ben belə hesab edirəm ki, qərb yönümlü, qərb değerlerini kabul eləmək, qərb değerlerini ama əxlaqı şərqi saxlamaq şərtiyle, tabii ki bu en optimal yol, ben bunu hesab edirəm. Siz ne düşünürsünüz Vladimir Bey? Siz real real politik deyirlər qəbdən, gerçək siyaset. Arzularımız başqa, ama reallıq başqadır. Sən arzu baxımdan əlbəttə biz 20 ildir gözlədiyimiz buydu. O vaxt küçələrə çıxanda iki məsələ qoyulurdu. Müstəqillik, yəni Qarabağa görə qalxmışdı, müstəqillik və demokratiya idi. Sonradan qoşuldu demokratiya buna. Demokratiya da hardadır? Cənubdadır, şimaldadır, qərbdədir. O baxımdan Azərbaycan həm konstitusiyasını götürəndə, həm ümumiyyətlə o vektor ki var, hələ də mən o fikirdəyəm ki, vektor qərbə doğrudur. Yəni seçimimiz qərb olmalıdır. Qərbə doğrudur, olmalıdır başqa şey. Amma indi siz deyirsiniz ki, Cənubi Qafqaz ölkələrində seçim ediblər. Biri o blokda, belə deyirsiniz, əgər, biri bu blokda. Amma mən belə düşünürəm ki, bu bloklara qoşulmayan, belə bir yoxdur. Əvvəllər yadınıza gəlirsə, ona üzv oldu. Soyuq dünya, sizə doğru qərar idi mi? Soyuq dünya, müharibə dövrünün məhsulu idi. Belə şeylər var, bölgələr var idi. Varşava müqaviləsi ölkələri, NATO və bloklara qoşulmayan. Mən belə başa düşürəm ki, bizim xarici siyasət, yönəldilən bu siyasət bloklara qoşulmamaqdır. Yəni doğru qərar idi də sizcə? Mən belə fikirləşirəm ki, çətindir bunu demək. O əgər balanslaşdırma aparmışsınız, Azərbaycan Gürcüstan deyil. Kürdistan zaman 100 il əvvəl, əgər tarixçilər daha yaxşı bilir bunu, hansısa bir dəstəyi var. Bir mənalı şəkildə qərbə inteqrasiya, qərb yolu tutmuş olsa Azərbaycan, o Azərbaycan qamburgerə bənzədirlər də, bəzi qərb o politologları ki, iki ölkə arasında çox yağlı bir tikədir bu, yəni iki çörəyin arasında bir ölkədir. Hansı nələr baş verə bilərdi. Amma bütün baxımla götürəndə, əlbəttə, əgər mənim arzum, istəyim olarsa, Azərbaycanın gələcəyi həmin o qərb yönündədir, Avro inteqrasiyadadır. Bütün nələri desə sadalamaq mümkündür, elə bir sahə yoxdur ki, onun haçarı şimalda və yaxud cəhənimdə ola. Bura təhsil, səhiyyə, gələcək, təhlükəsizlik, bütün məsələləri sadalasaq, bunun bütün həlli yolları ən optimal və xalqımız üçün həlli yolları yenə qərbdədir. Və hadisələrin gedişatı göstərir ki, deyəsən Azərbaycan hakimiyyəti seçim etmək üzrədir. Çünki məsələn, bu günlərdə Azərbaycan prezidenti Türkiyəyə səfər etdi. Mən hesab edirəm ki, məsələn, İzmirdə çox önəmli anlaşmalar imzalandı. O üç anlaşma ki, var idi, qaz anlaşması, tranzit anlaşması, yüksək səviyyəli əməkdaşlıq şurasının yaradılması və birinci iclasının keçirilməsi, Azərbaycan ən böyük kapitalın Türkiyəyə yatırılması, böyük neft kimya kompleksi tikiləcək. Mən düşünürəm ki, bu ona dəlalət edirdi ki, tutaq ki, Azərbaycan qazının böyük hissəsi Rusiya ilə deyil, Türkiyə ilə Avropa bazarına daşıyacaq. Yəni bu baxımdan hiss olunur ki, müəyyən seçim edilib. Biz Dağlıq Qarabağ münaqişəsinə toxunduq. Rəf bəy, necə düşünürsünüz? Dağlıq Qarabağ münaqişəsinin həllində müharibəsiz sülh mümkündür mü? Yəni, müharibə etmədən biz sülhə nail ola bilərikmi? Bu sual birinci dəfə mənə verilibdi. Yəni, təzə sualdır öl mənim üçün. Ola bilər, mən biraz tam reallıqlara sökənmirəm, ola bilər ki. Amma öz üçüncə tərzimi deyirəm də. Mən düşünürəm ki, Qarabağ problemi bu imumi siyasi fəzada elə bir nöqtədədir ki, elə çətinləşib ki, onun həlli son dərəcə ağırdı, son dərəcə ağırdı. Və bir dəfə də mən yazımda yazmışdım, elə bu Qarabağın qara günü, bu ATƏT-in Minsk qrupunun yarandığı gündür. Mən düşünürəm ki, Qarabağ probleminin həlli birinci növbədə ancaq beyin laboratoriyalarında həll olunmalıdır. Yəni, nəyi nəzərdə tuturam? Daxildə yoxsa xaricdə? Yox, daxildə ancaq özümüz. Ancaq özümüz, halk, özümüz. Bunun alimləri, bunun ondan sonra ziyalıları, bunun bilim adamları. Bilirsiniz, bu proseslərin hamısı modelləşdirilməlidir. Və dünyada bu saat elə bir böyük ciddi proses getmir ki, siz mənə inanın, onun kompüter modelləşdirilməsi aparılmasın.
Məsələn, Bin Laden'in tapılması, mənim masamın üstündə bir məqalə var. Onun yerinin tapılması. İki, Amerika professoru. Bu ehtimal nəzəriyyəsi üzrə olan iki Amerika professoru. Bütün hesabdır ki, amma bütün informasiyanın nəyiniz var, gərək verəsiniz. Onu da hesablaya bilərik. Hesablayıb da tapıblar ki, filan yerdən. Bütün faktorları zadı hamısını nəzərə almaqla, eləməklə. Ümumiyyətlə, dünyada bir konfliktologiya elmi var. Mən düşünürəm ki, bu elmlərin ən qabağında olan elmidir. Konfliktologiya. Yəni, bu cür sosial konfliktləri, ondan sonra bu cür siyasi konfliktləri aradan götürməyən yolları nədir? Bu insan zəkası bunu eləyə bilmir. Nə qədər güclü adamlar olsa da bunu bir adam, beş adam eləyə bilmir. Bunu modelləşdirmək lazımdır. Bütün faktorları nəzər almaqla. Rəhbər, özür istəyirəm. Sizə belə bir təklif olsa ki, bu modelləşməklə bağlı, beyin mərkəzi yaradı, bu modelləşməklə bağlı müəyyən ssenarilər qurasınız, razı olarsınız? Əlbəttə ki, biz hələ 1988-ci ildə belə bir model yaratmışdıq o vaxtı. SSRİ-də birinci olaraq, çünki dünyaya çıxmaq mümkün deyildi o vaxtı. Proqnozlar verilməsi, ondan sonra. Məsələn, deyirəm mən sizə, 1989-cu ilin 5-ci sentyabrında biz proqnoz vermişdik ki, həmin, özellikle bu proqnoz nədir, orada bir böyük elmi şeylər yoxdur. İntası insanları, bilikli insanları, o vaxt akademiyadan biz o cavan adamların yığmışdıq, onların bilikləri kompüterdə modelləşdirmişdik. Məsələn, proqnoz eləmişdik ki, 5-ci sentyabr 89-da Azərbaycanda tətil olacaqdı, zabastovkada. O vaxta kimi ömründə Azərbaycanda belə bir presidentin olmamışdı. Proqnoz özünü doğrultdu. 100% doğrultdu. 100% doğrultdu. Gününə qədər doğrultdu. Yəni onu demək istəyirəm ki, əlbəttə ki, bizə həqiqətən sözünüzə qüvvət demək, belə işə indi də ehtiyac var. Belə çalışmalar. Bütün dünyada bu proseslər, belə modellər çoxdur. Elə mən 18-ini tanıyıram. 18 belə model, konfliktologiya modeli. Tanıyıram ki, müxtəlif ölkələrdə sınaqdan çıxmış modellərdir bunlar. Və dünyada belə modellərin üstündə yenə deyirəm, nə qədər çox ağıllı adamlar olur olsun, yenə onlar bütün o proseslərin nəyə gətirəcək, hansı nəticələr verəcək, yəni onu görməsə, onu da görməyin bir üsulu var. Ancaq modelləşdirmək lazımdır onu. Məsələn... Yəni, üzr istəyirəm, dağlıq qaba münaqişənin həllinə həm də elmi baxış vacibdir. Təbii ki, təbii ki. Tək konfliktologlar deyil, diplomatlar deyil. Əlbəttə ki. Və elm adamlar. Ondan sonra isə o nə göstərər? Və mən düşünürəm ki, hər halda lazım gələcəksə, o lazım sözləmək xoşu. Həmin lazımdır. O lazım deyil, xeyr, bu başqa lazımdır. Yox, yəni bu modelləşdirmənin nəticəsindən mən belə düşünürəm ki, silaha da ehtiyac olacaqdır o qələmdən sonra. Belə bir nəticə də çıxa bilər elmi araşdırma. Çıxa bilər, əlbəttə ki, çıxa bilər. Ümumiyyətlə, bu Minsk qrupunun hazırladığı Madrid prinsipləri də deyirlər, genişlənmiş Madrid prinsipləri. O prinsiplərlə yəqin siz tanışdınız. O nə dərəcədə sizə Azərbaycanın maraqlarına uyğundur? Birinci növbədə işğal altında torpaqlar azad olunmalı, qaçqınlar geri qayıtmalı, kommunikasiya xəttləri açmalı, Laçını səhv etməmiş 13 kəndi boşaldılmalı. Amma bundan sonra Azərbaycanın bir təhlükəli maddə də var ki, referendum keçirmək. Yəni, bu plan sizcə bizim maraqlarımıza nə dərəcədə uyğundur? Amma Azərbaycan tərəfi artıq qəbul etmiş kimi görünür bu planı. Siz deyirsiniz, mən deyirəm. Buyurun. Bilirsiniz, bu siyasətdə həmişə reallığa söykənmək lazımdır. Biri var, bayaq Vahid müəllim deyən ki, o arzu, o biraz başqadır da. Amma reallığa söykənmək lazımdır. Reallıq baxımından mən bunu qəbul edirəm. Yəni ki, amma arzu baxımından o başqadır. Amma reallıq baxımı başqadır. Hmm. 99 səni qanun eləyən bir məsələ olsun. Amma onun biri, əgər səni qanun eləmirsə, əgər o bir çox vacib məsələdirsə, o 99-un üstündən xərc çəkir. Əgər orada referendum məsələsi varsa və sonda bu məsələ referendumla həll olunacaqsa, bütün orada yazılan digər maddələr hamısını üstündən xərc çəkir. Haradadır qarantiya ki, həmin o referendum keçilən müddətə qədər orada əhali
hansı çəkidə olacaq? Nisbətdə olacaq. Hansı nisbətdə olacaq? Yeri gəlmişən nə qədər Azərbaycanlı qaçqın Dağlıq Qarabağda qayıtsa, nisbət yenə ermənilərin xeyrinə olacaq. Bəzən bizdə çaşırlar, elə bilirlər ki, Qarabağı da nəzərdə tuturlar, yəni ayırmırlar. Əslində söhbət Ağdama, Füzuliyə qayıdan insanlardan daha çox Dağlıq Qarabağda yerləşən Azərbaycanlılardan söhbət gedir. Nisbət yenə ermənilər və sizin də doğru qeyd etdiyiniz kimi istənilən referendumda əlbəttə ki, erməni əhali referenduma müsbət o baxımdan dediyiniz o prinsiplər mən Azərbaycan üçün qəbul olunması hesab etmirəm. Əgər qəbul olunsaydı, bir çoxdan qəbul etmişlər bunu. Əgər Azərbaycanın xeyrinə idisə, məsələn, o cür referendumun əlbəttə ki, biz hamımız əleyhinəyik və onu heç kim də qəbul etməz. Amma burada orada belə bir boşluq var ki, məsələn, Azərbaycan tərəfi də bunu belə izah edir ki, onsa referendum sonrakı mərhələdədir. Önəmli olan işğal altındakı bölgələrin boşaldılması ki, Azərbaycanın qaçqınlar geri qayıdır, kommunikasiya xəttləri açılır və bəlkə Ermənistanla Türkiyə arasında kommunikasiya xətti açılır. Yəni bir növ ermənilərlə Azərbaycan və türklər arasında bir inam körpüsü yaradır və ondan sonra erməniləri inandırmaq olar ki, referendum məsələn sonrakı mərhələyə saxlama olmaz. Amma biz ora imza atsaq referendum o problem yarada bilər. Yox, təbii ki, o bayaq danışdığımız kimi. Yəni ki, mən inanmıram ki, heç bir Azərbaycan vətəndaşı razı ola bilər ki, belə bir referenduma, yəni belə bir varianta razı ola bilər ki, bu sərhədlərin heç olmasa bir qarışı da belə kiməsə pay verilsin. Buna heç kim gedə bilməz. Yəni, referendum yolu ilə, ondan sonra ya başqa yoluna. Mən onu demək istəyirdim ki, reallıq baxımından yanaşsaq, o prinsiplərdə müəyyən pozitiv elementlər var. Var, bəzi var. Amma təbii ki, o cür referendum heç kimi təmin edə bilməz. Siz 20 il keçir bu dövrdən, hə? Bir növbət 20 ilə təsəvvür et keçir. Və Azərbaycan xalqı bəhraf mənim yaxşı sözdür ki, əhali bu problemin həllində iştirak eləmir, iştirakçı deyirik biz. Hamı seyircidir. Əgər baxsaq, buyurun axtarımda, Qarabağdan bağlı bir monitoru keçir, görək ki, 3-4, sanki 3-4 nəfər məşğuldur bundan. Ölkə prezidenti, Xarici İşlər Naziri, Xarici İşlər Nazirinin bir Qarabağ üzrə mavini var. O, bir də Qarabağ təşkilatı, Akif Nağı məsələsini deyirəm. Yəni 4-5 addan kənarda bu haqda düşünən, nəsə iş görən, belə baxanda yox. Əslində siz də Rafi mənim qaldırdığı məsələyə toxunursunuz ki, belə bir mərkəzlərə ehtiyac var ki, bundan səhər axşam ancaq bu işlərlə məşğul olsun və hazır ssenarilərlə dövlət rəhbərliyinə çıxsın. Əlbəttə. Bəli, və eyni zamanda sıravi vətəndaşlar bunu hiss eləməlidir. Baxın, indi mən bir kitab oxuyuram, təzə çıxıb bizə. Köhnə kitab təbii, amma mən də oxuyuram. 1984. Bu George Orwell-in bir kitabıdır. Əsəridir. Orada tamam fərqli bir cəmiyyət qurulur orada. Yəni, beyinlərin yuyulmuş, yəni, totalitar rejimdə necə olur da? Beyinlərdə yaddaşlar əsas olaraq aparıcı xətt nədir? Yaddaş silinir. Bizdə yeni bir nəsli formalaşır. Qarabağdan tamamilə xəbər olmayan. Nə bunun coğrafi yerini bilir, nə onun mahiyyətini bilən. Və nəsil də dəyişir. Və yerdə qalan nəsillərdə yaddaşlar yuyulmağa prosesi, yuyulma gedir. Çünki onlar iştirak eləmirlər burada. O bizim bu pafos çıxışları mən qoyuram kənara. Onlar heç birisi yaddaşlarda kök atası heç də bu buraxmayacaqdır. Pafos olan da bu cür şeylərdə. Və 5 il, 10 il də bu davam eləsin, 20 il də davam eləsin. Baxın, nəyə görə Fələstində bu mübarizə diridir? Çünki hər nəsil, yeni doğulan nəsil onun iştirakçısıdır. Bu ya evdə işidir ki, mübarizə aparmaq lazımdır, bu onunla yaşayır, onunla böyüyür ki, sənin gücün bir daş atmağa çatırsa, ya bu daşı bu terrorçu deyil, bu daşı vətənin üçün atır və mən bəraət qazandım buram o tip şeylərə, yəni bu konfliktin uzanmağın özü böyük faciədir o region üçün. Amma əhali, cəmiyyət onunla yaşayır, biz də onunla yaşayırıq mı görək? Qarabağla yaşayır, mənim qorxum odur. O referendumla bərabər bayaq deyir. Qorxu da budur, beyinlərin yuyulması gedə bilər. Və bu da böyük, çox böyük, çox saylı bu oyunçulara, istər yerli, istər xarici oyunçulara sərf eləyən bir proses, məsələdir bu. Təsəvvür ki, 50 ildən sonra bəlkə Azərbaycan özündə referendum keçirsə, mən onun qorxum ondadır. Tamamilə doğrudur. Qarabağda yox, özündə iki referendum keçirsə, bilmək olmaz biz hansı nəticə gələ bilərik. Sizin sözlərinizə bir qüvvət ondan ibarət ki, əslində ermənilər də danışıqların uzanmasında maraqlı görünürlər və bəzən də bunu gizlətmirlər. Çünki status quo uzandıqca, həqiqətən beyinlərdə o unudulur
bölgə. Qəbul edirsən bunu, bu şəkildə qəbul edirsən. Artıq Dağlıq Qarabağda elə bir nəsil böyüyür ki, heç Azərbaycan hakimiyyəti, Azərbaycanın nə olduğunu, Azərbaycanın kim olduğunu bilmir. Belə bir nəsil də yetişir. Mən biraz da bölgədə baş verən hadisələrə toxunmaq istəyirdim. Xatırlayıram 1980-ci illərin sonlarında, yəni bir dəyişiklik dalğası baş verdi. Səhv etmirəmsə 88-ci ildə Polşada parlament seçkiləri keçirdi və Solidarnost təşkilatı bu seçkidə çox böyük qələbə əldə etdi. İlk Komünist Polşasında ilk demokratik seçki idi. Ondan sonra bu proses zəncirvari reaksiya doğurdu. Rumıniyada komünist hakimiyyət dağıldı, Çexiyada, o vaxt Çexoslovakiya adlanırdı, daha sonra Berlin divanı dağıldı və son nəticədə Böyük İmperiya SSR-i dağıldı və 15 Respublika müstəqilliyini qazandı. Sonra bir qədər ara verildi və üstündən 20 il keçib biz görürük ki, sanki ikinci dalğa başlayıb. Məsələn, heç kim gözləmirdi ki, Tunisdə bir səyyar satıcının özünü yandırması ilə bu bölgədə bu cür hadisələr baş verə bilər. Tunisdə hakimiyyət dağıldı. Ardınca Misir gəldi, Liviya, indi Suriyada proseslər cərəyan edir. Necə düşünürsünüz, bu proseslərin davamı ola bilərmi və bu Cənubi Qafqaza qədər irəliləyə bilərmi bu dəyişikliklər dalğası? Elmi ədəbiyyətə baxsanız, bunu bayaqki söhbətimə bir də qayıdıram. Necə qəti çətin də öyle, bu qul axtarış mexanizmində əgər, məsələn, o bir açarını versəniz ki, sosial İnqilabların modelləşdirilməsi və s. və s. Bunlar hamısı modelləşdirilir. Və bax, məsələn, filan yerdə hansı səbəblərdən nə vaxt olacaq, bunlar hamısı və ədəbiyyatda var, elm ədəbiyyatda. Bu, açırsan, bunlar hamısı, alimlər bununla məşğuldur. Amma çox maraqlıdır ki, üzr istəyirəm. Yəni, əslində, sizin sözünüzü ona gətirsiniz ki, bu hadisələrdə müəyyən qədər proqnozlaşdırma var. Onlar yox, eləyirlər. Amma Amerikalı rəsmilər etiraf etdilər ki, hətta Mərkəzi Kəşfiyyat İdarəsi etiraf etdi ki, onlar bu hadisələri proqnozlaşdırmalarda aciz idilər. Ya onlar onda doğrunu söyləmirlər. Çünki mən inanmıram ki, Amerikada bu proqnozlar aparılmasın. Ya aparılıb, ya da ki, etiraf etmirlər. Düşünmürəm. Mən dediklərim Amerika modelləridir. Amerika, Amerikalılar, Amerikalıların apardığı modelləri deyirəm ki, və hansı parametrlərdir, hansı faktorlardır və bunlara təsir eləyən. O ki, qaldı ümumi dünyada mənim Vahid müəllim bilir, elə çox bu mediada istifadə olunan bir sözüm var ki, dünya ədalətə hamilədir. Kim, hansı dövlət olur olsun? Hansı dövlət olur olsun? Heç bir fərqi yoxdur. Dünya ədalətə hamilədir. Bugün başqa dünya düzünü gəlir. Ədalətə, demokratik seçkilərə, şəffaflığa. Təbii ki, elə ədalət deyəndə mən hamısı içində ehtivad edir. Ədalət çox vacib şeydir. Ona görə də ən yaxşısı budur ki, o bayaq elə söhbətimizin əvvəlinə qayıdıram mən. Ziyalılar da var. Ramiz Örüşən nə dedi? Dedi, Allah eləməsin ki, mənim ölkəmdə başqa bir kataklizmlər, təlatümlər olsun. İngilab. İstəmir. Heç kim istəmir. Qətiyyən. Və bizim də dediyimiz sözün ancaq bir cədənə mənası var ki, dünyanın indiki, bax, bu təlatümlü vaxtında Azərbaycan çox yaxşı çıxsın bu vəziyyətdən. Ayrı bir yəni, istək yoxdur. Yəni, dərin siyasi, iqtisadi, hüquqi islahatlara başlanılsın məmləkətdə. Təbii ki, yəni başlanılmırsa necə olsun? İstək yoxdursa? Yəni, yuxarıların istəyi yoxdursa... Bizim ayrı gücümüz yoxdur ki, biz onu bircə dənə şey... Ziyalının, indi əstağfurullah, mən özümə ziyalı baxımından demirəm. Yox, ziyalı bircə dənə şey eləyə bilər ki, o ağrıyan yeri göstərə bilər. Ziyalı müalicə eləyəmir ki. Müalicəyə dəstək necə verə bilərmi? Yox, elə göstərməyin özü müalicəyə dəstəkdir, mən sizə deyim ki, ağrıyan yeri göstərmək. Ən əsas bu tibbidə çatışmayan odur, diaqnoz düz qoyulmur. Kardiyoloq müalicəni aparmırsa, onda necə? Yox, indi o ziyalılar işi deyil. Ziyalı ancaq yenə deyirəm, onun silahı bir dənə sözdür. Bir dənə sözün deyə bilər ki, bax, mən düşünürəm ki, ədalət olmalıdır, bax, bu cür olmalıdır, bax, dünyada proseslər belə gedir. Bu, onu deməlidir. Biz, belə düşünürəm. Biz mənlə xatırlatdım. Mən bayaq Rumıniyanın adını çəkdim. Rumıniyada çox qəddar bir Çavuşesku rejimi var idi. Və xatırlayıram, o rejimin, o diktatorun qılıncının qabağı da arxası da kəsirdi. Amma xatırlayıram, o illər bizim üçün də bir qədər sensasiya oldu ki, 6, biz indi ziyalı deyirik, Rumıniyanın 6 tanınmış ziyalısı ona açıq bir məktub yazdı ki, belə yaşamaq olmaz. Bu ədalətsizliyə son qoymur. Və
Ondan bir ay sonra həqiqətən rejim çalxalanmağa başladı. Ya bu da əslində göstərir ki, ziyalının sözü əgər eşidilirsə, cəmiyyət tərəfindən böyük dəyişikliyə nail olmaq mümkündür. Siz necə düşünürsünüz, Fahad bəy? Bayaqki sualınıza bu qayıdırıq. Mən fikirləşirəm ki, Azərbaycan müsəlman ölkəsi olsa da, biz müsəlman dünyasının bir parçası olsaq belə, amma ictimai-siyasi müstəvinə götürəndə biz yox, biz daha çox post-komünist dünyası, post-sovet dünyasının məkanındayıq, bu müstəvidəyik. O baxımdan diqqət yetirsəz, bu post-sovet ölkələrində baş verən hadisələr Azərbaycan daha çox ciddi təsir eləmişdi. Məsələn, mən Kürdistan, sonra Ukraynadakı baş verən o inqilablar, Qırğızistanda baş verən, hətta nə qədər uzaq olsa belə, Qırğızistanda baş verən o hadisələr Azərbaycanda təsir eləyirdi. Nəinki, və oldu mu təsir? Əlbəttə oldu. Baxın, nədə özünə ehtiva edirdi? Nə qədər əhali qalxılardı onda, mitinglərə gəlirdilər. Canlanma əmələ gəlmişdi. Götürün 2005-ci il. Mübadiləsi bəli artmışdı. Böyük təsiri vardı. Niyə? 2003-cü ildən sonra, Azərbaycanda 2003 seçkisindən sonra, bəli. Azərbaycanda siyasi gərginliyə qədər düşmüşdü aşağı. Bu nə ilə qalxdı? Kürdistanda və Ukrayna başlarının hadisələrlə. Yəni demək istədim oru ki, biz bu müstəvidə, mən belə görürüm, bu müstəvidəyik. Nəinki Ərəb dünyasında, yəni Tunisdə. Bizi sadəcə düşündürür. Məsələn, biz istəmərdik ki, onların o dünyadakı sıravi insanlar haqqında bizim sıravi insanlar düşünür. Və onların rəhbərləri haqqında yəqin bizim rəhbərləri düşünür. Talihləri məsələn, hamı fikirləşir. Axır nə olacaq bu şeylərin? Amma inanmıram ki və görmürəm ki, orada baş verən hadisə post-sovet dünyasında baş verən hadisələrə qədər bizim cəmiyyətimizdə hansısa bir ciddi canlanmalar yaradır. Sizin fikirlərinizə bənzər fikirlər mən digər politologlardan da eşitmişəm. Məsələn, bəziləri deyir ki, əslində Azərbaycanda ciddi dəyişikliklərin baş verməsi üçün Rusiyada ciddi dəyişikliklər olur. Əgər Rusiyada avtoritar sistem özünü qoruyacaqsa, biz də görürük ki, qoruyur və Putin yenidən hakimiyyətə gəlir. Ola bilsin, konstitusiyada dəyişiklik edib artıq 6 illik müddətdir, prezident 12 il qala bilər. Yəni Rusiyada dəyişiklik olmayacaqsa, bu Azərbaycanda da dəyişikliyi gözləmək əbəs. Siz bu razılaşır, yoxsa bu kənar bir fikirdir, əslində daxildən də bir proses olmalıdır. Hər ikisi paralel getməlidir. Yəni, Rusiya amili həqiqətən də çox şişirdilib. Buyurun, buyurun. Rusiyası da nəsə ola bilər. Amma demək istəyirəm ki, bizim ən çox bağlı, bizi ən çox tellərlə bağlandığımız ölkədir Rusiya, post-komünist dünyada, post-sovet ölkələri. Siz də sözünüzü ona gətirdiniz. Hər baxımdan. Bax, insan ailələr baxımdan, buradakı məsələn 10 minlərlə, 100 minlərlə ailə Rusiya ilə kontaktdadır. Yəni, oradan tutaq ki, bura pul gəlir, insanlar ora gelib gəlir. Ən yaxşı göstərici nədir? Baxın, insanlar ən çox ara səfər edirlər. Azərbaycana uçan təyyarələr ən çox hansı ölkəyə gedir? Olar mı sizlə? Qatar hansı ölkəyə gedir? Apanetdə edim. Buyurun. Gürcistan da Rusiyaya vaxtilə Azərbaycandan az bağlı deyil və Rusiyada işləyən gürcülərin sayı heç də az deyil, indi də az deyil. Buna baxmayaq. Rusiyadakı dəyişikliklərdən asılı olmayaraq, Gürcistanda çox ciddi dəyişikliklər baş verdi, hakimiyyət də dəyişdi. Yəni, bu daxili faktor idi. Halbuki, yenə də təşkil edəm, Gürcistan Azərbaycandan çox da belə, o da bağlıdır Rusiya. Amma bu dəyişikliklər daxildən oldu. Amma sizin sözlərinizə mən belə başa düşürəm ki, prosesləri sürətləndirmək üçün Rusiyadakı proseslər də biraz sürətləndir. Qətiyyən onu gözləmək lazımdır. Yox, yox, qətiyyən, mən elə demirəm. Deyim ki, bağlılıq daha çox orayınadır, nəinki Ərəb dünyası ilə. Mən bunu nəzərdə tuturam. Nə baş verir, nə özündən asıldı, cəmiyyətin özündən asıldı, xalqdan çox şey asıldı. 2003-cü, mən bilirəm, mən buradakı yürcü dostlarımla deyirlər ki, Gürcistanda baş verən hadisələr önündə əhalini tanıdığı adamlar çıxırdı. Biz onun adına ziyalı deyirik, müxtəlif adlar deyirik, inteligensiya deyirsən, nə deyirsən. Amma insan ən ağır günündə ən hörmətli tanıdığı adamı görmək istəyir. Baxın, əgər sən atan rəhmətə giribsə, ən doğma bir insan öldürsə, ən ağır vaxtında sənin belə gözün kim axtarır? Ən hörmət etdiyin insan axtarır, qohum əqrabanda kim varsa. Xalq da onun kimidir. Ən çətin ağır vaxtda sənin gözün kim axtarır? Ən çox sevdiyin artisti, şairi, alimi, ziyalını, bu dediyimiz adamları axtarır. Və onları görməyəndə böyük deqradasiya, pesimizm oradan başlayır. Gürcülərdə isə onların ən məşhur aktorları çıxdılar küçələrə, cəmaatın qarşısına. Mitingdə sıravi adamlardan çox
onların həmin o əhalinin tanıdığı insanlar çıxmışdılar. Rejissorlar, dünya ilə bir məşhur insanlar çıxmışdılar ortaya. Tamamilə sizin 88-də də belə. Belə ona gətirirəm söhbətimi. Təsəvvür ki, polis əlində o dəyənək olan polis baxır ki, bu üzr ad çəkmək istəmirəm də. Bunun sevdiyi, uşaqdan baxdı bir artistdir. Bunun böyük, bu şairidir bunun. Bu müəllimidir. Bu budur, ona nətər əl qaldıra bilər. Tamamilə doğrudur. Yəni mən xatırlayıram 88-ci də Bakı Dövlət Universiteti 1-ci kurs tələbəsiyəm. Dedilər ki, meydanda mitinqdir. Tez getdim ora. Birinci gördüyüm çıxışçı Bəxtiyar Vahidzadədir, rəhmətli. O məndə necə təsir oyatdısa, yəni ona görə də elə mən birinci sualı elə qoymuşdum ki, məsələn, yenə də cəmiyyət ziyalı axtarışında. Fikir verən partiyalar var da, Azərbaycan müstəqil partiyalar var, liderləri var, hamı da onları dinləyir, fikirlərini hörmətlə yanaşır. Amma ziyalı görəndə, ziyalılar bir araya toplaşıb ədalətsizliyə danışanda bu daha böyük reaksiya doğurdu və fikir verin, sizin forumda, keçirdiyiniz forumda çox ciddi reaksiya doğurdu. Azərbaycan cəmiyyətini sanki silkələdi. Ziyalının siyasi iddiası yoxdur. Mən bunu bir də vurğulamaq istəyirəm. Və bütün kökdə ondadır. O partiyalarda öz işləridir. Onlar da təbii ki, onlar partiya bu və digər... Amma Vahid bəy düzdür. Cəmiyyət ziyalıdan, sanki ziyalıla bağlı daha çox. Bu və digər partiya həmişə hakimiyyət uğrunda mübarizə. Və bu onun haqqıdır. Amma ziyalı, heç bir ziyalı, Bəxtiyar Vahidzadə hakimiyyət haqqında ömründə bir iddiası olmayıbdır. Anar çıxırdı o vaxt, anar. Və yaxud da Ziya Bünyatov, və yaxud da başqası rəhmətli. Bunların iddiası olmuyor. Və bu gündə belə bir ziyalılarda, mən tanıdığım ziyalılarda, belə bir iddia yoxdur. Qətiyyən. Ona görə o ziyalıları sevirlər. Mən yenə də ziyalı politika qayıtmaq istəyərdim. İranla bağlı sual vermək istəyirəm. Yəqin ki, İrandakı prosesləri izləyirsiniz. Yəni, gəldiyiniz qənaət necədir? İrandakı proseslər nədən xəbər verir? Bu, insan haqları və demokratiya uğrunda mübarizədir, yoxsa burada başqa amillər var? Çünki bizi İranda da izləyirlər və Avropada, Amerikada yaşayan güneyli soydaşlarımız da izləyir. Dünya ədalətə hamilədir. Onun bu artıq bir şuara çevirmiş Rafiq müəllimin sözüdür. Doğrudan da elədir. Və eyni zamanda ayrı-ayrı dövlətlər var ki, onlar daha çox hamiləlidirlər. Yəni, onlar artıq hamiləliyin sonuncu, 9-cu ayındadırlar. Məsələn, mən... İran demək olar mı? Əlbəttə. Məsələn, artıq onun təsəvvürünə gətirə bilmirəm ki, nə cür saxlamaq mümkün olacaq orada. Proseslər artıq içindən gedirsə bunu, qaynama içindən gedirsə. Və bunu yadınıza salın, biz yaşamışıq o dövrü, SSR-in son illəri. Məsələn, İranda baş verən hadisələr, gedən o qaynamalar, o qaynamaqdan öncəki suyun tərpənişləri ki var, hələ qaynamıyor, tərpənişlər ki var. Ona bənziyir. Bizim o perestroikanın son illəridir. Əvvəl-axır, mən çox arzu eləyərdim ki, o böyük fəsadlarla getməsin. Elə ən pis halda yenə SSR-in dağıldığı vəziyyətdə bu proses geçsin. Çünki böyük fəsadlar bir üzrə bizi tutacaq. Elə o sondan başlamaq istəyərdim. Rəhbətsiz modernləşmədən danışdınız ki, əslində bu cür hadisələri Azərbaycanın özündə beyin mərkəzləri modernləşdirilməlidir. Və Vahid bəy də toxunur ki, həqiqətən İranda baş verən proseslərin birbaşa Azərbaycana təsir olacaq. Amma çox təəssüf ki, tutaq ki, məsələn, İran böyük dövlətdir. İran əhalisinin yarısı demək olar ki, Azərbaycanlıdır. Məsələn, Azərbaycanda, məsələn, mən düşünürəm ki, elə bir mərkəzə ehtiyac var ki, İrandakı prosesləri izləsin, araşdırsın. Çünki artıq İranda həqiqətən, İran bu məsələyə hamilədir və proseslər sürətlənə bilər. Biz o proseslərə hazırıq mı? İranda ciddi təlatümlər olsun. Çünki ən azı bir neçə yüz min, nəsə problemi olsa gəlmir, bir Azərbaycana gəlsə, bu artıq Azərbaycana humanitar fəlakət deməkdir. Yəni, bu təhsizlərin olacağını siz ehtimal edirsiniz. Vallahi onu modelləşdirmək lazımdır, yenə deyirəm. Bilirsiniz, mən politologlara böyük hörmətim var, hamısına hörmətim var. Amma tək-tək nə qədər laf Kissingerdən 10 dəfə də güclü olsa, 10 dəfə də bizim politologlar. Tək-tək bir fikir yürüdə ki, yox, bizə bu qədər fəsadlar verəcək, bizə bu qədər olacaq. Mən onlara inanmıram, düzün deyim, bu şeylərə inanmıram. Mən o şeylərə inanıram ki, bütün faktorlar nəzər alınıbdır. Hamısı bir 10 dəfə, 20 dəfə hesablanıb, mən onları nəzər tuturum və buna da böyük ehtiyac görürüm. Və bir məsələ də çox maraqlıdır. Məsələn, Urmiya gölü quruyur İranda, böyük etiraz dalğası var. Məsələn,
bir neçə il öncə Güneydə baş verən hadisələrdə qərbdən elə bir ciddi reaksiya olmaz, Azərbaycanlıların məsələsinə toxunmaz. Amma son günlər məndə bir məsələ maraq oyadıb ki, başda Euronews kanalı olmaqla digər qərb kanalları Urmiya gölün qurmasına və Azərbaycanlılar etiraz etməsə diqqət ayırmağa başlayıb və görüntü verirlər. Demək, bəlkə elə bu da həmin modernləşməsinin nəticəsidir ki, düşünürlər ki, qərbdə Güney amili ön plana çıxa bilər İranda. İndidən biz bu məsələlərə diqqət yetirək. Təbii ki, mən yenə də düşünürəm. Mən bilmirəm nə dərəcədə səhv eləyirəm, yoxsa eləmirəm. Düşünmürəm ki, Amerika kimi bugün o təhsilin məkkəsi olan, elmin məkkəsi olan bir ölkə bu cür qərarları modelləşdirmədən, bu hesablamadan bu şeylərə geçsin. Mən düşünmürəm. Yəqin Azərbaycanı da modelləşdirirlər, Şimali Azərbaycanı nəzərdə tuturam. Yox, təbii ki, əlbəttə ki. O, bir faktoru olan məskidi, mən deyirəm də, mən masamın üstündə məqalə var Bin Laden'in tutulması barədə. Bizə də şərt qoyublar ki, hamı bütün informasiyanı verəcəksiniz bizə. Çünki bir faktor, iki faktor yaddan çıxsa yüzünün içində ola bilər düz nəticəyə gətirməsin. Və bir politologdur, beş politologdur bir yerdə bu şeyi arzusun deyə bilər, fikrin deyə bilər. Amma o nə tərdiyələr, bitmə bit, nə olacaq, hara gətirib çıxardacaq, nələr olacaq, onu ancaq o həmin modelləşdirmə deyə bilər. Özü bu çox sadə bir şeydir. Sadə deyəndə ki, sadə tətbiq etmək lazımdır. Bəli, bəli, o paketlər var, o çoxlu konfliktologiya, təbii ki, adaptasiya eləmək lazımdır şəraitə. Məsələn, dünyada bir amerikanlı, bir də bir nəfər sovet alimi vardı, Maysev. Nüvə qışını modelləşdirdilər. Ki, filan vaxtı, filan məsələn, 21-ci əsrin filan vaxtında filan faktorlar belə olsa, ekologiya belə olsa, belə dünyada don olacaqdı, nüvə qışı deyirlər ona. Və nüvə fəlakəti olsa, bu gətirəcəkdir ki, temperatur soyuyacaq və insanlar məhv olacaqdı. Bunu götürdülər, qoydular hər iki prezidentlərin qabağına. Yəni, bunu deyənməz ki, mən belə düşünürəm ki, birdən nüvə qışı ola bilər. Gərək bunu əsaslandırasınız. Atalarımızın bir yaxşı sözü də var. Ağıl ağıldan üstündür. Təbii, təbii. Mən qonaqlarımıza minnətdarımı bildirirəm. Çox sağ olun, gəldim. Maraqlı söhbətə görə sizə bir daha təşəkkürümü bildirirəm. Əziz seyircilər, əlbəttə biz bu veriliş çərçivəsində bir çox mövzulara toxunduq. Hətta fəlsəfi suallar da ortaya qoyduq. Nə yaxşı ki, Azərbaycanda hələ saf beyin adamları var ki, cəmiyyətə doğru yol göstərməyə çalışır və ədalətsizliyə qarşı mübarizədə əyilmirlər. Biz bu ziyalarımızdan məhz belə bir mövqe gözləyirik. Sağ olun, əziz seyircilər, gələn görüşlərə qədər.